Bismillah, elhamdülillah, və səlat və salam alə Rasulillah və alə alihi və səhbihi əcməin. Amma ba'd. Azbədayli qardaşlar, yenə peyğəmbər sallallahu alayhi və sallamın sirrəsini keçməyə davam edirik. Allah subhanə və təala bizləri bu sirri öyrənməyə nəsib etsin. Peyğəmbər sallallahu alayhi və sallamə tabi olan qullardan üçün, onun sünnəsini yaşayan qullardan üçün. Elhamdülillah. Peyğəmbər sallallahu alayhi və sallam həyata çox gözəl bir həyatı olub. Çox ibretənamız bir həyatı olub. Hər bir müsəlman da özünə ona oxşatmalı, ona yönütüb getməlidir hər bir məsələdə. Deməli qardaşlar, <coughs> keçən dərs xəndəy döyüşündən danışdıq. Və xəndəy döyüşündən sonra Peyğəmbər sallallahu əleyhi və sallam artıq mədənə qaydandandan, yəni öz evlərinə hamsa qaydandanda Allah rəsululu silahını qoyur və çimir, çimib çıxanda Cəbrayil əleyhissalam gəlir. Deyir ki, silahlarınızı yerə qoymusunuz? Amma biz vallahi hələ silahlarımızı yerə qoymamışıq. Bunu Cəbrə Əli salam deyir. Və Peyğəmbər sallallahu alayhi və sallam işarə edir ki, üzü Bənu Qureyzayə tərəf yürüşə gedib. Və bilirsiniz, Bənu Qureyza Məddədədə olan Yahudi qəbilələrindən biri idi. 3 dənə qəbilə var. Yadınızdadırsa, keçmişik. Bənu Qeynaqə, Bənu Nadir, bir də Bənu Qureyza. Bənu Nadirlə, Bənu Qeynaqə əhdi pozduqlarına görə Peyğəmbər sallallahu alayhi və sallam onları məhnədən qovmuşdur. Və Xəndəy döyüşündə də bənə Qurayza qəbiləsi də əhdi pozdular. Çünki əhdləri var idi. Allah Resulü Mədinəyə gələndə əhd bağladılar ki, biz bir-birimizə hücum eləməyəcəyik və yad düşmənlərdən, yəni işğalçılardan Mədinəni qoruyacağıq. Və bənə Qurayzada əhdi pozur. Və Xəndəy döyüşündə əhdi pozurlar və artıq Peyğəmbər sallallahu əleyhi və səlləmə Allahdan əmr gəlir ki, üzü bənə Qurayzaya tərəf yürüş elə. Yəni artıq belədir, bədənləri soyumamış Fəndəkdən birbaşa Üzübəni Quraizəyə yürüşə getmək lazımdır. <coughs> Dədim ki, xəyanət etdiklərinə görə. Və biləsiz, mən Quraizəyə Yahudlar arasında, Mədnəkdəki olan Yahudlar arasında Peyğəmbər sallallahu alayhi və sallamın qarşı İslam'a qarşı ən çox ədalət aparan Yahudlar olublar. Və dərslərdən də görəcəksən, onlara qarşı olan cəza da ən şiddətli cəza olacaq. Nəyə görə? Tunga xəyanət etdiklərinə görə. Xəyanət bağışlanmır. Xəyanətçilər cəzalandırılmalıdır. Hər zaman da belə olub. İndiki zamanda də belədir. Görürsən, xain insanlar, xəyanətçiləri cəzalandırırlar. Və bunlar da ədəbət baxımından, düşmənçilik baxımından o iki qəbilədən daha şiddətli idilər müsəlmanlara və peyğəmbər sallallahu alayhi və sallamə qarşı. Və Xəndə döyüşündə də fürsətdən istifadə edirlər, əhdi pozudular, fikirləşirlər ki, artıq müsəlmanlara qələbə qazanacaqla üzərlərində, lakin Allah təala onları sway edir, onları ifşa edir və belə qələbə qazana bilmirlər. Və Allahdan əmr gəlir ki, peyğəmbər sallallahu əleyhi və səlləm müsəlmanları bir yerdə üzü Bənu Qureysiyə hücuma keçsin. Və peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri birinci onları göndərir. Ondan arxasıza gəlir, onlara göndərir və deyir ki, "Mən Qureysiyə çatmamış əsr namazını qılmayın." Və yolda gedəndə əsnada elə olur ki, namazın vaxtı gəlir və səhabələr ixtilaf edirlər namazı qalaq mı qılmayaq mı? Bir qrup sahabelər namazı qılırlar və deyirlər ki, peyğəmbər sallallahu əleyhi və səlləmün muradı bu deyildi. Yəni bizə ona görə dedi ki, sürətli gedək, namazı Bənu Qureyzədə qalaq. Dedi ki, sizlər Bənu Qureyzəyə çatmamış, əsr namazını qılmayın, əsri orada qılarsınız. Yəni məqsəd odur ki, biz sürətli gedək. Digər qrup sahabelər dedi ki, yox Biz namazı orada qılmalı çünki Peyğəmbər sallallahu alayhi və səlləm bizə belə əmr eləyib. Deyib ki, "Mənə Qurəziyə çatmamış əsri qılmayın." Belə aralanda xilaf düşür və bir qrup sahabelər elə yolda, əsnada, yolun əsnasında namazın vaxtı çıxmamış əsri qılırlar. Digərləri isə Mənnə Qurəziyə çatanda artıq vaxt çıxmışsa əsri orada qılırlar. Lakin Peyğəmbər sallallahu alayhi və səlləm heç bir tərəfi qınamadı. Yəni ixtiad elədilər. İndi dərsinin ağ sonu faydalardan gələcək ixtiad etdilər, ixtiad edəndə furu məsələlərdə də furu, məsələlərdə də ixtiad etmək icazəli icazəlidir. Bu da onu göstərir. Və Allah Rəsulə heç birini qınamadı. Düz alimə ixtilaf elədir, hansı daha çox haqqı müvafiq olublar. Bəzi alimə deyirlər ki, namaza yolda qılanlar haqqın müvafiq oldu, çünki namaza qaçırma olmaz və peyğəmbər sallallar isə məqsədə onlara nə idi? Yəni sürətli gedin deyə. Dedi ki, gedin, çatın, orada qalın. İndi oldu, məsəl üçün bəzərlə dəyəcə yarı yolda qaldılar, bəzələ orada qaldılar. Əl-mühəmm hər iki tərəfi peyğəmbər sallallahu alayhi və sallam kınamadı. Və deməli bu döyüşə peyğəmbər sallallahu alayhi və sallam 3000 nəfər sahabə ilə döyüşə atılır. Onların üzərindən 3000 nəfərlə gedir. Onların 36-sı atlı olur. Qalanları isə piyada. Və peyğəmbər sallallahu alayhi və sallam bənə Qureysiya qəbət çatanda onları təxminən səhih görüşə görə 25 gecə mühasirədə alır. Təxminən elə o qədər də xəndəkdə onları mühasirə almışlar. Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri bir yerdə xəndəkdə döyüş necə gün mühasirədə qalır? Təxminən 25 gün, 20 gündən artıq. Və bunları da Bənu Qureyzanda mühasirəyə alanda müsəlmanlar onları da 25 gün mühasirədə saxlayırlar. Deməli 25 gün mühasirədə qalırlar. 25 gün mühasirə mühasirədə qalırlar Bənu Qureyza Yahudi qəbiləsi və bu döyüş də Hicrətin 5-ci ilində Zil qədan axırı, Zil Hicrənənin əvvəlində baş vermiş döyüş. Yəni birbaşa Şəvvaldan sonra. Şəvval döyüşündə xəndək olur. Xəndəkdən birbaşa sonra elə həmen Üzü Bənu Qurayza tərəf gedirlər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də Bənu Qurayza tərəf hücuma yürüşə gedəndə Məddinədə kimi saxlayır əmir olaraq. Çünki hər dəfə gedəndə Məddinədə kimsə əmri qalmalı idi. Abdullah ibn Ummu Məktumu Peyğəmbər sallallahu əleyhi və səlləm Məddinədə vali təyin edir. Və özləri də gedirlər yürüşə. Və 25 gündən sonra artıq tab gətirə bilmirlər. Qap gətirə bilmirlər və öz müttəfiqləri olan Əbu Lübəbə ibn Abdülmunzir radiyallahu səhabəyə dillər ki, Neydək? nə edək? Nə məsə görürsən? Yəni əvvəl müttəfiq olublar. Yəni belə olur da, müəyyən qəbilələr bir-birlə müttəfiq olurlar, çünki onlar təbii ki, əhdi pozublar. İndi müttəfiq olduğuna görə bunlarla keçmişdə deyir nə edək? Nə məsə görürsən? Əbu Lübəbə bunlara yazılı gəlir, rəhmedir. Və deyir ki, Peyğəmbər sallallahu alayhi və salləm-in hökmünə təslim olun. Nə hökm versə ona razı qalın. Və deyəndə əlini boğazına işarə edir. Yəni deyək, kökümü boynumuz vurulacaq. Lakin bunu deməyə peşman olur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm isrrini onlara açdı. Və buna görə gedir Mədinəyə qayıdır və Mədinə sütunlarında özünü bağlayır. Deyir: "Ta ki Allah mənim tövbəmi qəbul etməncə, Peyğəmbər sallallahu əleyhi və sə bu dünülləri açmancə mən burdan çıxım deyiləm." Təvini bu deməkdir ki, kimsə tövbə edəndə bir xatadan belə bir addım atsın, sələfdən heç kəs belə eləməyib. Lakin bu sahabənin ixtiradı idi və Allah Rəsul dedi ki, işiniz olmasın. Təbi Allah da tövbəsən qəbul edəndən sonra Allah Rəsul onun düyünlərini açır. Yəni özünün tüstünə bağlayır. İndi ehtiyac olanda sünnət e, düyünlərini açırlar, amma namaz vaxtı təbi səndə orada qala bilməzsən. Yəni nəsə ehtiyacı olanda, lakin belə özünün bağlayır sütunlara, sonra tövbəsi qəbul olandan sonra onun düyününü açırlar, iplərini açırlar. Deməli, peşman olduğuna görə onlara rəhmət Onlara rəhmli olduğuna görə artıq bu sirri deyil, lakin sonra peşman olur. Allah da onun tövbəsini qəbul edir və sonra belə öz dəyünlərini açır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu döyüşdə onlara hökm verməyi Said ibn Muazə tapşırır. Said ibn Muazə Xəzraj qəbiləsinin Said ibn Muazə Aus qəbiləsinin Aus qəbiləsinin şeyitlərindən olur. Və Aus qəbiləsinin də Bənu Qureyzilə ittifaqları var idi. Ona görə hökm verməyi həvalə edir Said ibn Muazə. Və bilirsən, Said ibn Muazə də Xəndək döyüşündə yaralanan sahabelərdən biridir. Lakin deyir, "Ya Rəbbim, əgər Qureişlə bizim aramızda hərb qalıbsa məni öldürmə, yaşat. Yox, əgər aramızda hərb bitibsə Qureişlə söhbət Qureişlə gedir. Çünki başqa kəfirlərlən qabilələrlə Allah rəsulü döyüş edəcək, gələcəkdə görəcəksiniz. Lakin söhbət Qureişdən gedir. Qureişlə hərb qalıbsa məni öldürmə, saxla. Yox, artıq Qureişlə hərb bitibsə mənim yaramı partdad. Lakin bən Qureyzə haqqında məni sevindir. Gəl sevin, gözümün sevinci olsun, sonra dünyamı dəyişirəm. Mən yəni, görüm axır nə oldu bunların. Və beləcə bən Qureyzə məsələsi həll də ondan sonra yarası partiyə və belə də şəhid olur. Və Ərşid, Allahın Ərşidi, Səad ibn Müəzzin ölümünə görə titriyir əsir. Fərəhdən dolayısı. Çünki artıq onun ruhu, bilirsiniz, şəhidlərin, möminlərin ruhları üzü əlliyin cənnətə doğru gedir və Ərşid də onun fərəhindən, onun ruhunu qarşılamaq fərəhindən Ciddi əsir bu yeganə sahabətkə onun haqqında belə bir fəzliyyət vardır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm dediyim kimi onlar haqqında hökm verməyi Said ibn Muazə həvalə elir. Və hər birinə deyir ki, Aws qəbiləsinə, yəni verdiyim hökmə razı qalacaqsınızmı? Yəni mənə deyir heç kəsin qınağı Allah qatında məni qınağına, yəni qınağından qorxmuram. Nə hökm versəm ona razı qalacaqsınız? Ona da dedilər ki, biraz onlara qarşı yumşaq olarsan, çünki bizim onunla ittifaqımız olub. Rəhm edirlər. Lakin Said ibn Muazə Ona hökm habarı olunduğuna görə deyir ki, hökm odur ki, onların döyüşçüləri öldürüləcək, uşaqları və qadınları əsir götürüləcək və malları da müsəlmanlar arasında paylanılacaq. Və təxminən rivayətlərdə gəlir ki, öldürülənlər sayı 400-dən 500 və 700-ə qədər var idi. Əl-mühim çox insan öldürülür həmin gün. Və dediyim kimi cəza çox şiddətli olur nəyə görə? Xəyanət etdiklərinə görə. Bu xəyanət elə belə xəyanət deyil. O birlərinə Peyğəmbər sallallahu alayhi və sallam: "Bənu Nadir ilə Bənu Qeynəqa qəbiləsi Mədinədən qovulur." Çünki onlar kəfirlərlə birləşib döyüş eləmirlər. Lakin onlar Xəndək döyüşündə kəfirlərlə əl bir olub müsəlmanlara arxadan vurmaq istədiklərinə görə onların cəzası çox şiddətli olur, çox şiddətli. Və Said ibn Maz bu hökm verəndə Peyğəmbər sallallahu alayhi və sallam deyir ki: "Allahın hökmünə hökm verdim." Və onun hökmünü təsdiqləyir. Və hökmü olur ki, dediyi bütün bütün döyüşçüləri, kişilər öldürülür. Hətta buluğa çatmayanlardan başqa. 2015 yaşlı olmuş hamısı öldürüldü. Hətta buluğa çatsa hər biri kəs öldürüldü. Ondan aşağıları əl vurulmadı. Belə insan müsəmmən arasında bölündülər, əsirlər bölündü və satılını qəbatıda gələcək. Deməli, malları bölündü, əsır götürüldü, bütün ham qadınlar, uşaqlar və həddibluğa çatmayan gənc uşaqlar hamısı əsiri götürüldü. Qalan həddibluğa çatdan hər bir kəs öldürüldü. Onlar haqqında olan bu hökm də Allahın hökmü oldu və Peyğəmbər sallallahu alayhi və sallam bu hökümü təsdiqlədi. Onlar arasında bəziləri xilas oldu. 3 nəfər var idi ki, onlar İslamı qəbul etdilər. İslamı qəbul etdilər. Onlar onlara hökm oxunmadı, yəni onlar xilas oldular və malları da geri qaytarıldı onlara. Həmçinin bir nəfər də onların arasından yəhudilərdən Peyğəmbər sallallahu alayhi və sallamdan olan əhdi pozmadığına görə onları döyüşdən qaba tərk edib gedir. Yəni Xəndək döyüşündən qaba onları tərk edir ki, mən əhdi poza bilmərəm. Lakin nəticəsi bilinmir, nə oldu? Hə, qalanları isə uşaqlar xilas oldu, onlar təbii ki, yəni hədd-ül-chatmayanlar öldürülmədi və qadınlar. Həmçinin qalanları kim hədd-ül-uğa çatıbsa, artıq onlar hamısı edam olundur və onları da gətirirlər mədniyə gətirəndə onları toplayırlar Usamə ibn Zəyidin evində və hərisinin qızının evində cəm edib toplayırlar. Sonra hamısının qrup-qrup Mədinənin bazarında qazılmış xəndəkdə edam eləyirlər. Hamısının boynu vurulur. Belə bir xəndək qazırlar və 400 nəfərdən çox, bəzi rivayətlərdə 600-700 gəlir. Nəfər hər qrup-qrup gətirilib, hamısının boynu vurulur, edam olunur, öldürülürlər. Qadınlardan bir nəfər öldürülür. Yahudi qadınlarından. O da nəyə görə Xallad ibn Suveyd Rədiyallahu anh onu öldürdüyünə görə. Yəni başdan daş atır və bu daşdan başdan dəyər və o səhabə ölür. Və buna görə o qadına da qisas alınır, o qadın öldürülür. Qalan heç bir qadın uşağa toxunulmur. Heç bir qadına toxunulmur bu qadından başqa. Və heç bir uşaqlar da oğlan uşaqlar həddi bua çatılmayan, çatmayan oğlan uşaqlar öldürülmür. Qalan əsirlər, mal-mülk hamısı müsəmmilər arasında bölünür. Və peyğəmbər sallallahu alayhi və sallam bu əsirləri nəyinir. Müsəyyəmə asan bölündən bu əsirlər, müsəlmanlar nəyinirlər? Məsələn, peyğəmbər sallallahu alayhi və sallam bu əsirlərin bəzisini Said ibn Zeyd Ənsari ilə göndərir Nəcdə tərəf. Nəcdə onları satırlar və onun müqabilinə silah alırlar. Və həmçinin Said ibn Ubada, Ubada da təslim edirlər bəzi əsirləri. Said ibn bəz də onu Şam aparır, Şamda satır və bunlara bunun müqabilində silah alır. Və həminə Əsman ibn Əffanla Abdurrahman ibn Auf da bir neçə dənə əsirlərdən alır. Və həmin Peyğəmbər sallallahu əleyhi və səlləm də özü üçün Yahudi qadınlarından Rayhana bint Amr ibn Hunana Hunafəni özünə saxlayır. Bir Yahudi qadını cariə olaraq, mülk olaraq və o qadın da İslamı qəbul edir, lakin Peyğəmbər sallallahu əleyhi və səlləm mülkündən qara çıxmır, ona da razı qalmır. Ta ölənə qədər Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatına qədər onun mülkündə qalır. Öləndən sonra da, yəni İslamı gözəl olur və belə də vəfat edir. Və səf etmirəmsə namazı deyəsə Ömər ibn Xattab qaldırır. Səf etmirəmsə. Bu peyğəmbər sallallahu alayhi vəsəmm zövzcələndən deyil, möminə analarından deyil. Çünki zövcdəsi deyildi. Yəni cariyəsi idi, mülkündə idi. Lakin onu qəbul edir və mülkündən çıxmaq da səmər ta sonuna qədər belə qalır onun mülkündə və İslamı da gözəl olur və elhamdülillah müsəlman kimdə dünyasını dəyişir. Deməli, dediyim kimi qardaşlar, <coughs> bu döyüşdə Bənuqureyzə qəhəşə çox şiddətli cəza tətbiq olundu səbəb xəyanət etdiklərinə görə. Bu əhdi pozduqlarına görə. O biri də xəyanət elmiş, lakin belə eləməmişdilər. Bunlar artıq çünki birləşmişdilər, o biri müşriklərlə və o əhsab, dəstələrlə birləşib müsəlmanlara gülüş etmək istədilər. Bu Bənuqureyzədir. Lakin həm də qorxular orada dəstəklərsə qeyd elədik, nəyə görə gəlməli. Orda bir hiylə işlətdilər sahabelərin biri, elhamdülillah. Lakin artıq əhdi pozmuşdular və buna görə də onlara qarşı şiddətli şəkildə bir cəza tətbiq olundu. Deməli bu döyüşdən gözəl qardaşlar bir nəsə faydanı çıxartmaq olar. Faydalı olar ki, deməli əhdi pozanlarla vuruşmaq icazəldir. Öldürmək icazəldir. Kim əhdi pozursa, artıq ölüb kökümünədir. Hökmdə ki, öldürülə bilər. Yəni müsəlmanlara xəyanət edən, onlara qarşı kafirlərlə birləşib hücum etmək istəyənlərin hökmi cəzası nədir? Öldürülmək. Burada heç bir problem yoxdur. İndiki zamanda da belədir. Görsən nə qədər xain, xain insanlar, xəyanət edənləri edam edirlər. Yəni bu təbiî bir şeydir. Heç kəs müsəlmanları bu şeyi qınıya bilməz. Həmçinin Furul məsələlərdə əsl yox. Furul məsələlərdə fikri məsələlərdə iştidad etməyin icazəsi olması. Necə səhabələr iştidad etdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə ki, heç kəs beni Quraysiya çatmamış, əsri qılmasın. İştidad edirlər. Bəziləri yolda qılır, deyir vaxta çıxır. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu qəssedilməmiş, qəssod ikən tez gedin, sürətli gedin ki, ora çatınız. Bəziləri, "Xeyr, bizə deyim ki, orada qalın və biz orada qalacağıq." Hətta namazın vaxtı Çoxsa də belə və Allah Rəsulullah heç birini qınamır, heç bir tərəfi qınamır və burdan ağılmə fayda götürülür ki, fik məsələlərində, furul məsələlərdə iştidad etməyi də problem yoxdur. Həmçinin eee hadisdə, hissədə faydalardan biri də odur ki, dərsdə xüsusən qeyd eləmədim. Deməli Said ibn Muaz da yaralı bir halda peyğəmbər sallallahu əleyhi və səlləm yanına gələndə, onu gətirəndə hökm vermək üçün Allah Rəsul orada bir söz işlədir. Deyir ki, "Seyidinizi qarşılayın, onun ayağını seyidinizi qarşılayın, ayağa qalxın ona görə." Və bizə belədir ki, yəni kimsə gələndə və ya kiminsə qarşısında, yəni oturarsa, ayaqsa durmaq məsələsində nəhy. Balakin bunu adiət yoxdur. Burada imam nəvə və əksər cəmhur alimə deyirlər ki, yəni bir hörmətli bir insanı, fəzəllətli insanın qarşılamaq üçün ayağa qalxmaq olar. Nəhy hansıdır? Bu oturduğu müddət həsən ayaq üstə qalırsan, uzun bir müddət. Qadağan budur. Lakin bir hörmətli insanı, fəzəllətli insanın qarşılamaq üçün ayağa qalxa bilərsən. Əvvə qonaq gəlir, oturmusan ki, yox, durmaq olmaz sən qarşılamasan. Və o otağa girib hörmətli bir insandır, sevdiyin bir insandır. Yox, oturum salam verim bu doğru deyil. Müstəhab olan odur ki, bəyənən əməl odur ki, sən onu qarşılayasan. Bəli, qalxıb onu salamlaya bilərsən. Niyəcə hörmətli insan olduğuna görə, möhtərəm bir adam olduğuna görə ədəb baxımından qonağı qarşılamaq və ya hörmətli insan qarşılamaq üçün ona görə ayaqsa qalxa bilərsən. Çünki Allah Rəsuluna elə də dedi ki, qalxın sevgilərinizi qarşılayın. Əncə Said ibn Muaz və Qus qəbiləsinin səyidi idi, Ənsarların səyidlərinə idi. Sonra bundan sonra Peyğəmbər sallallahu alayhi və sallam artıq ə, bəzi yürüüşlər edir. İndi inşallah növbəti dərslərimiz o olacaq. Xəndəy döyüşündən sonra olan bəzi yürüüşdə bir neçə yürüüşlər eləyir müəyyən qəbilələrin üzərinə. Deməli bilirsiniz, Xəndəy döyüşündə Bən o Nadir qəbiləsi. Bən o Nadir Yahudiləri hara köçürülmüşdü? Kim bilir, kim yadına qalıb. Allah rəsulu Qormuşümmədəndə hara köçmüşlər, hara getmişdilər? Bəzərlə yox, bəzərl Xeybərə tərəf, bəzərlə Şama tərəf. Deməli o Yahudlardan bir qrupu bən o Nadirdən. Həm Qureyşə, həm Qureyşlə birləşib hücum etməyən Qatəfən qəbiləsi, nəciz olan Qatəfən qəbiləsi. Həmçinin bən o Qureyşlə yanına gedirlər. O bən o Nadirdən bir qrup insanı Yahud edirlər. Əhd-i Pozmaç onları məsəmmandan üzərinə təhrik etmək üçün vuruşun öz və tələvinə qadim və sayra. Onların arasında kim var idi? O bənunadırdan. Onların səyidlərindən Sallam ibn Əbi Hüqayq, Əbu Rafi kunyələ, Sallam ibn Əbi Hüqayq. Və Peyğəmbər sallallahu əleyhi və sallam da onun öldürülməsi hökmünü verir. Bilirsiniz, bundan öncə dərsdə keçmiş Uhuddan sonra Yahudiyan məşhur şairi var idi. Kimin adnədi kim yadın qalıb? Kayb ibn Əşraf Çox əziyyət verirdi Peyğəmbər sallallahu əleyhi və səlləmə. Allah rə onu öldürülməsi əmrini vermişdi. Və bir qrup səhabə gedib onu evində öldürmüşlər. Həmininin onu öldürənlər kimlər idi? Onu öldürənlər Aws qəbiləsindən idi. Xəzdəcəndə Aws qəbələsi həmişə xeyir işləri yarışardılar. Bax Xəzrac qəbələsi tikilləşdikdə deyək, biz də bir nəsə bir şey təqdim edək. Aws qardaşlarımız kimi onlar gedib Kəb ibn Əşəfə öldürdülər. Çünki o da o da xəyanət elədi. O gedib Məkkəyə müşrikləri qızışdırdı ki, Bədrdən sonra. Qayidin qisas alın. Əbu Sufyanın vəsayı yanına getdi ki, siz qisas alın, biz də yardım edəcəyik malla, mülklə və s. Səlləm ibn Əbi Hükayk də Əbu Rəfə də o da bir qrup yəhudilə gəlib Bənu Qureyzanı qızışdırdı, əhdini pozurdu. Həmçinin getdi Məkkəyə Qureyşi qızışdırdı ki, gəlin bir ordu toplayın, böyük bir ordu hamımız dəstələrlə gedək, Məhəmməd və əsabına hücum edək. Kəb ömrüm əşraf necə öldürüldüsə, Aus qəbiləsindən olan sahabelər Ənsar tərəfindən deyir, "Xəzirəc əhli olanlar, yəni o Ənsarlar deyə ki, biz də Aus qardaşlarımız kimi, o qəbilədən qardaşlarımız, biz də nəsə bir şey edək və deyirlər ki, Allahın rasulu səndən izin istəyir ki, Səlləm ibn Əbu Hukayqəyə görə öldürək." O da Xeybərdəki qalasında gizlənib. İzin istilədi və Peyğəmbər sallallahu alayhi və sallam onlara bu izni verir. Və onlar da Məddənədən 5 nəfər çıxdılar. 5 nəfər Xəzirəcə olan müsəlmanlar. Abdullah ibn Unais, həmçə Abu Qatad al-Haris ibn Rabi'i, həmçə Mesud ibn Sinan və Khuza'i ibn Aswad və Tür Sahaba Abdullah ibn Atikin rəhbərliyi altında gedirlər Xeybərə tərəf. O Abu Rafi'ni, Abu Rafi'ni öldürmək üçün. Və gedib yaxınlaşırlar, Xeybərə tərəf gedirlər və Ora çatanda artıq günəş batmışdı. Və bunların da üzərində əmir olan Abdullah ibn Atik dedi ki, siz burada gözləyin. Mən bacarsam, mən o Nadirin qalasından, yəni içəri girəcəm, qapılardan içəri girəcəm. Yəni qalanın qapılarından bacarıb içəri gedəcəm. Siz hələ burada gözləyin məni. Gedir qapiyə yaxınlaşır. İnsanlar da bir-bir artı çöldül olan insanlar bir-bir qalanın qapılarından içəri girirlər. O da orada bir heylə işlədir. Və beləcə içəri daxıla bilər. İçəri daxil olanda gizlənir. Gizlənir görüm o qapının gözətçisi açarı hara qoyacaq? Yəni qapıları bağlayandan sonra qalanın qapıları. Açarı harasa asıb qoyur da öz yerinə. Görsün hara qoyacaq. Gedin biləndən sonra o gözətçiyə gedəndən sonra gedir qapını açıb vurub öldürəndə çıxmaq. Onun üçün rahat olsun. Və beləcə gəlir Səlləm ibn Əbi Hükaykin evinə. Axşam vaxtıdır. Evinə daxil olur və göz deyir ki, qonaqlar çıxsın. Qonaqlar çıxandan sonra evə daxil olur. Bir də gözü zəif görürdü. Otaq da qaranlıq, düz evin ortasında kim gəlib, o da öz ailəsinin içində. İndi o vaxt belə lampalı acatlar belə şeylər yox idi. Gecəcə ümmət qaranlıqda girib çıxır. Orda çağırır onu. Ey Abu Rafi deyir. O da deyəndə kimdir? Qlıncını qaldırır, səs tərəfə vurur. Səs tərəfə qolu ilə belə qlıncdan vurmaq istəyir, amma isabet eləmir, dəymir ona. Çıxır otaqdan. Kinzəfə kirəndə başqa səslə daxil olur. Başqa səsin dəyişir. Ey Əbu Rafi, nə oldu? Deyir, görmədim nə oldu. Bax, bir nəfər gəldi, nəsə tanımadığım bir adam gəldi. Ki səsi görm hardan gəlir? İkinci dəfədə elə həm də zərbə endirəndə artıq isabet edir. Onu vurub öldürür və ailəsinə amma toxunmur. Çünki Allah arasu tapşırılmışı, gedin uşaqlara, qadınlara toxunmayın. Gedin onu öldürün gəlin, yəni başqa şey eləməyin. Artı ikinci zərbədən sonra üzü səs, səs gələn tərəfə zərbəni endirir. Bə elhamdülillah onu öldürür, geri qayıdır. Lakin evdən çıxanda ayağı sürüşür, piləkəndən əzilir, zədələnir. Çıxır, səhv eləmsə belə bir ayağı çıxır, ağrıyır və budur şəkildə oradan ayrılır, ayağına bağdır əmmamayla qayıdır. Qaydanda yoldaşın ikələ gözün getməyək. Çünki onlarda adət var idi, kimsə öləndə səs ki, vaşvan qopararlar. Dilə onun səsinə eşitmək istəyirəm. Görüm doğudan ölüb yoxsa yox. Çünki qaranlıq bir otaq idi. Elə bir də zərbə endirir. Hissəlik öldürüb də, lakin tam əmin olmaq üçün hələ gözün getməyin. Qoy qulaq asaq, görək nə olacaq. Və onların vay şu ay səsdən keçəndə artıq elə həm də işimizi gördük, qayıdırlar geri. Geri qayıdanda Peyğəmbər sallallahu alayhi və sallam bunları görür və deyir ki, bu üzlər nica tapdı. Onlara müjdə verir elhamdullah və o həmin səhabənin də Abdullah ibn Atik onun ayağına da Allah rəsulə əlini sürtdəndən sonra dua edir və o artıq sanki ağrı hiss eləməmişdi. Belə elhamdullah şəfəsini tapır. Və sahabelər də Allah həmd olsun bu missiyanı da öhdəsindən gəlirlər. Bu da yenə hicrətin 5-ci ilində baş verir. Düzdür, ayında ixtilaf var hansı ayda, Zil Hicce və s. lakin deyirik ki, yəni bu hicrətin 5-ci ilində baş vermiş bir hadisə olur. Deməli, Səlləm ibn Əbi Hüqeykə öldürmək üçün peyğəmbər sallallahu əleyhi və səlləm bir qrup xədisəvi sahəbəni onlara doğru göndərir. Sonra hicrətin 6-cı ilində Hicrətin 6-cı ilində Cümadəl-u-l-ə ayında Peyğəmbər sallallahu əleyhi və səlləm belə qərarə gənir ki, "Bən ul-lihyən qəbiləsindən qisas alsın." Onlar kimlərdir? Yadınızdadır, biz dərsdə Ar-Raci gürüşü keçmişdik. Allah Rəsul 10 nəfər səhabəni göndərir. "Asim ibn Səbitin başçılığı ilə gedin, görün Qurayshın halı necədir. Xəbərlərini öyrənin." Belə deyə kəşfət olaraq göndərmişdi və onları yolda Bəli, tutullar. Tutullar Lehyan qəbiləsi tutur və onları Zəid ibn Dəsinlə ilə Xubeyb ibn Ədi satırlar Məkkəlilərə. Və qalalları isə şəhid olub bir nəfər, lakin orada xilas olub yoxsa 2 nəfər. Əl-muhim, biris o gün peyğəmbər salsın çox əziyyət çəkir. Həm Məuna yürüşündə 70 sahabi öldürülür, yəni zəddə də dərsdə. Nəcə əhl-i tələb edir ki, bizim bizdə İslam yayılır. Bizə alemlərə göndərin. Qurani öyrətsinlər, İslam dinini öyrətsinlər. Achən xəyanət edib o 70 şəh nəfərə şəhid edirlər. Həmçinin bu 10 nəfəri də peyğəmbər sallallahu əleyhi və səlləm ardında ona haç olub. Məunəsi yürüşi ilə rəci yürüşi. Həmin yürüşə də 10 nəfəri göndərir. Gedin görün nə vəziyyət necədir. Qureyşin halını bizə göstərin. Kəşfiyyat xarakterli göndəyək hallarından bizə xəbər verin. Və elə olur ki, onlar orada Taleyə düşürlər. Mənə ləhyən qabləs onları öldürür. 100 nəfər olur oxulub. 2 nəfər də əsır götürülür. Xubeyb ibn Ədi ilə Zeyd ibn Dithnənə. Onları da satırlar Qureyşə. Çünki onlar da Qureyşdən Bədr döyüşündə ağlana öldüklərdən görə intiqam alırlar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu saatçıtin istifadədir. Artıq onların da Qureyşin də zəiflədiyini görür. Deyirik ki, onlardan qisas almağa vaxtıdır. Və onların üzərinə 200 nəfərlə yürüşə gedir. 200 nəfər sahəbinin yürüşə gedir. İcrətin 6-cı ilində Cünad Əl ayının əvvəllərində. Və Lehyan qəbiləsi də bunu eşit eşitdikləri zaman qaçılar dağlara sığındılar. Sığınırlar və peyğəmbər (s.ə.s) onlar heç nə edə bilmiş. Lakin bu gürüşün öz faydası var. Niyə? Qoy Qureyş görsün ki, artıq müsəlmanlar güclənib, heç nə qorxmurlar. Bu onları qorxudurdu. Belə gürüşlərin faydası da var idi. Həmçinin bu əsnada peyğəmbər (s.ə.s) səhabələrdən iki nəfəri, iki atlını Rustan qəbiləsinə tərəf göndərir. Əsvan qəbiləsi də Əsvan olan yerə göndərir. Oradakılar da təbii ki, müşkül tayfalar olur. Onların yanına göndərək, bu məntəqə də Əsvan olan yerdir. Məhkəyə yaxın bir yerdədir. Ora göndərir ki, qoy Qureyş bundan xəbər eşitsin ki, Məhəmməd əsabi ilə gəlib. Biraz qorxsunlar. Allah Rəsul qəbilənin qorxu salmasıdır. Bu da bir tərbiyəvi bir strategiyadır. Görsən bəzən bəzi ölkələr yenir, səhhət bölgələrində təlimə keçir. Niyə? Qorxutmaq üçün. Yəni öz gücünü göstərmək üçün. Allah Rəsul belə bir addım atır. Ki onları qorxutmaq üçün və bunu Xalid ibn Valid eşidir. Hələ o zaman müşrik idi və onları qarşılamaq üçün Rəsuluna tərəf gedir. Və gedir, lakin döyüş olmur. Allah Rəsulullah zöhrü qılandan sonra Xalid ibn Valid deyir ki, onların deyir övladlarından da, mallarından da, babalarından da sevimli bir namazları var. Biz o namaz vaxtı onlara hücum edir. O da əsr namazıdır. Çünki onlar namaza çox dəyər verirdi səhabələ. Bilirsən müsəlmanlar. Deyir onlar elə bir ibadət var ki, namazları var ki, biz namaz vaxtı onlara hücum edək ki, namaz qalandan da onların üzə hücum etsən, həqiqətən öldürə bilərsən. Çünki hər dəfə namaz qız silahlarını qoyub yerə. Hücum edək, çünki bu namaz onlar üçün nəfsərindən, övladlarından, hər bir şeylərindən bundansə əzizdir. Biz namaz vaxtı hücum edək. Bu da əsr namazı vaxtı idi və artıq bu zaman Allah Sübhənə və təala müsəlmanlara qorxu namazını əmr edir. Biz də səhərdə keçmişdik əvvəldə. Qorxu namazı bax qorxu namazı bax bu vaxt məşru olur. İcazəli olur. Əsfan tərəfə gedəndə artıq xadimə vağ gözləyir orduya keçsin və Allah Rəsul da yəni bunu bilir təbii ki, lakin Allah Taala elhamdülə müsəmmandara rahatlıq olsun deyə, əminamancıl olsun deyə qorxu namazını əmr edir. Deməli, Nisa suresi 102-ci ayə açıb oxuya bilərsiniz və ilk olaraq qorxu namazı o vaxt qılınır. Və bir çox forması var. Məşhur olan formalardan biri kimdir? Cürükətdir. Birinci rükətə imam qoşulur. Arxada bir qrup müsəlmanlar səf qurur. O biri dəstəyə enir, müsəlmanları qoruyur, mühafizə edirlər. Sonra peyğəmbər sallallahu əleyhi və səlləm bunlarla bir cür qalandan sonra qalxı ikinci rükətə qiyamda göz deyir, oxumur. Bunlar özləri hər özürsün ikinci rükəti tamamlayırlar. İkinci rükəti tamamlayandan sonra onlar gedirlər, o qoruyan dəstə gəlir, qoşulur namaza. Artıq Allah Rəsulunlarla ikinci rükəti başdırır. Bunların ikinci rükəti olur. Birinci rükəti. Və Allah Rəsulullah sallallahu əleyhi və səlləm təşəhhüd turanı oxuyanq tarandan sonra bitirmir namazı. Onlar qalxırlar ikinci rükəti dən tamamlamaq üçün. Tamamilə gəlib təşəhhüdə çatanda oxuyub tarandan sonra bir də salam verib çıxırlar. Və qorxu namazı da artıq bu zaman, yəni xəndək döyüşündən, Bənu Qurayza gülşündən sonra Səhih görüş odur ki, məşru olub, yəni şəriət necə icazə bizə Allah tərəfindən bizə icazə verilib ki, qorxu əsasında namazı buc qəla adı da qorxu namazıdır. Deməli, burada da bəzi faydaları var. Faydalardan biri burada müləkk gətirir ki, qorxu namazının məşru olması, həmçinin qisas almağın icazəli olması mislində və həmçinin peyğəmbər sallallahu alayhi və sallam Cürüsan onların sahəsinə çatanda meydan onları qorxudur. İkinə atını göndərir gedin Asvan tərəfə, qoş səsimizi eşitsinlər. Orada məhkəyə yaxındır. Qüresh biləcək ki, müsəlmanlar buralarda gəzirlər. Buralarda kəşfiyyatçı da biraz qorxudur, yəni silahlanıb gəliblər. Yəni qorxotmağın icazəli olması, düşməni qorxotmağın icazəli olması. Həmin peyğəmbər sallalləyhə ələn o, bən ulihyan qabiləsin hücuma gedəndə, görüşə gedəndə strateji bir atdım atır. Yəni hərbi yolunu Şamdan gedir. Sanki Şama gedir. İzitirmək üçün. Bilməsin hara gedir. Çünki bax bala çatdıranlar var. Yol əsasında istiqamətin dəyişi üzü Məkkəyə tərəf budan göstərir ki, yəni belə yürüüşdə belə, deyək belə deyək də, belə tavriya eləmək olar. Tavriya belə hilə işlətmək olar. Hər, hərbi də bilirsən ki, hərbi də nədir? Hilə də icazəli deyil. Deməli qardaşlar dedi ki, dəstə. Yahudilərdən Kəbi ibn Əşraf ilə Həmçinin Sallam ibn Abi Huqayq Peyğəmbər sallallahu əmrilə öldürüldülər. Birincini öldürənlər kim oldu? Dedi ki, Aws qəbiləsindən. İkinci bu Yahudini Abu Rafiyini də, adı kunyəsi Abu Rafi idi. Onu da Xəcəz qəbiləsindən olanlar öldürdülər. Yəni Peyğəmbər sallallahu alayhi və sallam onlara qarşı niyə belə addım atmadı? Yəni hamısını öldürə bilərdilər, düzdür? Lakin Allah rəsulə nə dedi? Dedi ki, gedə təkcə onu öldürün. Abu Rafiyini. Başqalarına işimiz olmasın ta qalasına gedirsənsə həmsin öldürür amma lakin yox peyğəmbər sallallahu əleyhi və səlləm buna icazə vermədi. Deməli burada mühüm məqamlar var. Niyə belə addım atdılar olsun? Niyə məhz bu ikisini? Burada alimlər gətirirlər ki, bu hər iki insan, siz Kəbbin əşrafı olsun, çox əziyyət verirdi Bədrdən sonra peyğəmbər sallallahu əleyhi və səlləm müsəlmanlara. Şeirləriylən sövhüşləriylən və s. Həmçinin bu bisi də onun kimi ədalət aparan İslam qarşı, müsəlmanlara, peyğəmbərə qarşı ən şiddətli insanlar olduğuna görə peyğəmbər alsam hər ikisinə ölüm hökmü verdi. Həmçinin fayda o gətirirlər ki, hər ikisinin qətli iman tərəfindən təyin olunur. Yəni bu on göstərir ki, kimsə yerdən durub kimisə öldürməyə haqqı yoxdur, hətta o İslam düşməni olsa belə. Ta ki kimsə böyük adamdır. Sən deyəsən ki, o mən gedib onu öldürəcəm, yox müsəlmanlar əziyyət edir ki, belə eləmə. Peyğəmbər alsam həyatına basdırarsın. O, böyük insanlar, onların seyyidlərinin ağalarını öldürməyə əmr verəndən sonra müsəlmanətler heç biri öz başına gedib kimisə öldürmədilər. Nə Kəbirni, nə Əşrəfi öldürmədilər. Nə də ki bu Abu Rafi'ni. Yani. İzin istədilər. Allah Rəsulu izin verdi. Deməli ən bir sahibin izni ilə sən gedib kimisə hər hansı bir kafiri deyək ki, bir seyyiddir, ağasıdır, böyüklərindəndir, belə öldürə bilərsən. Hər öz başına belə bir şey eləsə təbii ki, nə xaos, foq da yaranar öz başçanlığı olar. Həmişə burada amilə gətirlər ki, Onların müsəlmanlara qarşı olan cinayətləri ən böyük cinayətlərdəndir. Çünki xaindirlər, xəyanət edirlər. Müsəlmanlara qarşı kafirlərə yardım edirlər, onları qızışdırırdılar. Ona görə peyğəmbər axı Allaha məhz bu ikisini öldürmə əmrini vermişdi. Belə kafirlər çoxdur ki, bunların işi lap pis idi. Xain edirdilər, qızışdırırdılar. Buna görə çalışırdılar, mallarından belə keçirdilər ki, bizsə malımızdan verəcəyik, mülkümüzdən verəcəyik, tək birləşib müsəlmanlara qarşı hərbə çıxın. Birincisi getdi mücəhləri qızışdırdı bədrdən sonra abosfiyan yanına getdi ikincisi də gəldi xəndək döyüşündən qabaq həmsin, həm quraeşi həm qatəfən qəbiləsini həm də bən quraizanı qızışdırdı ki təhrik etdi ki müsəlmanlara qarşı birləşib hücuma keçin həmsin bunların xəbistliyi bu yolla bitmədi nəyə görə məhz bu ikisinin öldürülmə qərarını peyğəmbər sallallahu əleyhi və səlləm demiş bunlar doğrudan da həm xəyanətə yanaşı çox zalım bir insanlar idi adil değildilər nəyə görə Hər biri gedib o müşrikləri qızışdıranda onlara deyəndə ki, hansınızın dini daha xeyirlidir? Nə dedilər? Dilesin dininiz Muhamməd'in dinindən daha xeyir idi. Halbuki bunlara görə onlar da kafir idi. Bunlara nazardan kitab gəlib, Yahudi və Nəsran, lakin o birlər bütpərəst idi. Yəni Yahudilərə görə məkkə müşrikləri də kafir idi. Sizə də kitab gəlib Və peyğəmbər sallallahu əleyhi və səlləm də peyğəmbərliyini bildirəndə ona da kitab gəlirdi nazir. Lakin müsəlmanlara kitab əhli deyilmir də, de? bunu biləsiz. Bax məni ki bizə də kitab gəlib, amma deyilmir də. Kitab əhliyində kimlər nə adət olunur? Yahudi və insanlar. Deyəmsən ki, biz də kitab əhliyik. Yox. Yəni burda məsələ odur ki, yəni siz də deyirsiz biz Allahə ibadət edirik. Bunlar da deyirlər biz Allahə ibadət edirik. Bunlar da peyğəmbərlərə iman gətiriblər, düzdürmü? Və müsəlmanlar da hərçinin və müsəlmanların da kitabı var. Sizin də kitablarınız var. Adillik nədir? Deməli idi ki, bəli, onlar daha çox yaxındır hidayətə, doğru yola. Lakin nə də deyək ki, yox. Dedilər ki, siz onlardan daha doğru yoldasınız və Allah Taala da onlar haqqında Nisa surəsinin 50-ci ayə nazil edir. Bunun üzrə bunların zülmü, bunların ədavəti daha şiddətli olduğuna görə peyğəmbər sallallahu əleyhi və səlləm o 2 il öldürülmə hökmünü vermişdi. Belə qardaşlar, Allah Taala bizə işdə faydalı kullardan etsin. Allah Taala bizə xeyirə müvaffaq etsin. Sübhanaq Allahumma və bihamdik əşədu an la ilaha illa entə əstəğfirukə və töbə ilaik.